Salam əziz izləyicilər. Vaşinqtondan Amerikanın səsin televiziya studiyasından Silikon Vadisi proqramını izləyirsiniz. Elektrik avtomobillərin satış tempinin sürətlənməsinə nə mane olur? Görmə qabiliyyətinə məhrum olanlar üçün Kindle. Mühacir qadınlar Silikon Vadisini fəth etməkdə israrlıdır. Dünyada havanın çirkləndirilməsi və iqlim dəyişikliyi ilə bağlı narahatlıqların artığı bir zaman elektrik avtomobillər ənənəvi avtomobillərə yaxşı alternativdir. Amma maşınlara olan qiymətin münasib olması bir qədər çətindir. Noyabr ayında 100 elektrik avtobus Çiliyə çatdırılıb. Prezident Sebastian Pinera onları paytaxt Santiago-da qarşılayıb. Çili dəyişikliklər edəcək. Ölkəmiz Çindən sonra elektrik avtobusların sayına görə dünyanın ikinci ölkəsi olacaq. Kostarikada elektrik nəqliyyat vasitələri hökumətin iqtisadiyyatı karbonsuzlaşdırma planının əsas hissəsidir. İstehsalçılar növbəti illərdə biznesin sürətli inkişafını ehtimal edirlər. Biz hamımız 2030-cu il üçün plana eşitmişik. Həmin vaxta qədər avtomobillərin yarısı elektriklə çalışacaq. Hal-hazırda ölkədə cəmi 600 elektrik avtomobil var. İnanıram ki, növbəti il bu rəqəm 3-4 dəfə artacaq. İqlim dəyişikliyi ilə bağlı narahatlıqların artdığı bir zaman avtomobillər və avtobuslardan tutmuş skuterlara qədər elektrik nəqliyyat vasitələrinin sayı getdikcə artmaqdadır. Dünyanın istixana qazlarının 14% nəqliyyatın üzərinə düşür. Neft istehlakı da öz növbəsində artmağa davam edir. Havanın çirklənməsi də onunla bərabər artır. Məsələ buna görə elektrik avtomobillər tüstülü şəhərləri cəlb edir. Bu maşınlar havanı çirkləndirmir. Həm də benzin və dizillə çalışan maşınlarla müqayisə etsəniz, istifadəsi daha ucuzdur. Məsrəflər daha azdır, çünki avtomobili enerji ilə doldurmaq əksər hallarda qaz və ya dizildən daha ucuzdur. Elektrik motorların xidməti də daha az xərc tələb edir. Lakin elektrik avtomobillərin qiyməti ənənəvi avtomobillərdən daha bahadır. Onların satışının artımı dünyanın əksər yerlərində hökumət subsidiyaları hesabına baş verir. Norveçdə satılan avtomobillərin 3-də 1-dən çoxu elektriklə çalışır. Sürücülərin dediyinə görə böyük vergi güzəştləri bu avtomobilləri almağa həvəsləndirir. Biz pulsuz park edə bilirik. Şəhərə pulsuz daxil oluruq. Həm də at gücü üçün ödəməli olduğumuz pul daha azdır. Bu güzəştlərlə hər şey daha ucuzdur. Bunun böyük təsiri var. Lakin hökumətlər bəzi güzəştləri geri götürməyə başlayır. Digərlərinin müddəti isə 2021-ci ildə bitir. Bu, elektrik avtomobilləri daha az cəlb edəcə edə bilər. Elektrik avtomobili sürücüsü İda Bihovdir. Ənənəvi avtomobillə eyni olsaydı, mən bu barədə heç düşünməzdim. İndi vergi güzəştləri və enerji doldurmasına görə onlar daha ucuzdur. Ona görə də bu avtomobilləri indi almaq çox sərfələdir. Amma onlar bu güzəştləri ləğv etmək istəyirlər. Bataryaların qiyməti sürətlə aşağı düşür. Amma hesablamalar deyir ki, elektrik avtomobillərin ənənəvi avtomobillərlə qiymət rəqabəti 2030-cu ilə qədər mümkün olmayacaq. Hökumətin hədəflərinə çatması üçün subsidiyalara ehtiyacı ola bilər. 2025-ci ilə qədər satılan avtomobillərin 100% elektrik avtomobillər olmalıdır. Ona görə də bu hədəfə çatmaq üçün daha təkidli olmalıyıq. Ekspertlər deyir ki, havanın çirkləndirilməsi daha bahalı olan vaxta qədər elektrik nəqliyyat vasitələri hökumətlərin dəstəyinə ehtiyac duyur. Britaniya şirkəti dünyada ilk dəfə görmə qabiliyyətinə məhrum olanlar üçün çox xərcli elektron oxuyucu istehsal edib. Bu cihaz adi kitab səhifəsinin 3-də 1-ni eyni anda əhatə edə bilir. Bu cihazı görmə qabiliyyətindən məhrum olanlar üçün Kindle kimi təsvir edirlər. Britaniya şirkəti tərəfindən hazırlanan Kanut adlı cihaz dünyada ilk çox xərcli Braille əlifbasını oxuyan elektron oxuyucudur. Eyni anda Braille əlifbası ilə yazılmış 9 sətrin oxunmasına imkan verən bu innovasiya görmə qabiliyyətinə məhrum olanlar üçün böyük fayda olacaq. Bu deməkdir ki, sən hər 20 işarədən sonra yox, hər 360 işarədən sonra irəli düyməsini basırsan. Bu səhifəsinin 3-də 1-i qədərdir. Hələlik Kanut Kindle qədər kompakt deyil və elektriklə çalışır. Amma şirkət yeni modellərini bataryalarla çalışmasını planlaşdırır. Bütün bunlara baxmayaraq, cihaz Braille əlifbasında böyük sayda mətnləri saxlamaq iqtidarındadır. Müqayisə üçün
İncil kitabının Braille əlifbası ilə yazılan bir nüsxəsi 1 metr yarım hündürlükdə olur. Cihazın küncdə olan düymələr əlfəcin rolunu oynayır və əsas səhifəyə qayıtmağa imkan verir. 5 il istehsalat prosesində olan cihaz keyfiyyəti laptop qiymətindədir. Son illər Braille əlifbasını oxuya bilənlərin sayının azalması audio texnologiyanın inkişafı ilə izah edilir. Amma Bristol Braille Technology şirkəti məhsulları ilə bu tendensiyanı dəyişmək niyyətindədir. Silikon Vadisi dünyaya təsir gücünə malik olan şirkətlərin yerləşdiyi bir məkandır. Bəs bu şirkətlərin arxasında dayanan əməkdaşların əhəmiyyətli hissəsinin mühacir qadınlar olduğunu bilirdinizmi? Pushpa İthal tipik Silikon Vadisi CEO-su stereotipinə uyğun gəlməyə bilər. O qadındır, xarici doğulub və anadır. Buna baxmayaraq, o Silikon Vadisini uğur əldə etməyə davam edən xarici ölkədə dünyaya gəlmiş çoxsaylı qadınlardan biridir. Texnologiya şirkətləri getdikcə, onun kimi işçilərə daha çox arxalanırlar. Silikon Vadisi milyonlarla, yüz milyonlarla insanların istifadə etdiyi məhsulların hazırlanması ilə bütün dünyada tanınır. Yüksək texnoloji innovasiyaların qlobal mərkəzi kimi tanınan Silikon Vadisinin adına mühacirlər vadisi demək olar. Bura xarici dünyaya gəlmiş insanlara doludur və onların çoxu sadə ailələrdən gəlir. Onlar gəldikləri yerə çatmaq üçün o qədər çox çalışıblar ki, iddiaları gündəlik vəzifələrindən daha böyükdür. Müəyyən vaxtdan sonra özümə sual verdim. Sən risk edib startapa keçmək istəyərsənmi? Bu boyda yol qət etmişəm. Gəl risk edim. İrəli aparan budur. Birləşmiş Ştatlarda xaricdə olmuş insanlar kompüter elmi işlərində əmək qüvvəsinin 70%-ni təşkil edir. Bu xüsusən də qadınlara aiddir. Kompüter və riyaziyyat sahələrində işləyən qadınların 80%-i xaricdə doğulub. Əksəriyyəti Hindistandan ya da Çindəndir. Çin və ya Hindistan kimi qadınların daha çox xidmət sahələrində çalışdığı ölkələrdən olan qadınlara Silikon Vadisi kariyera yolu təklif edir. Mühəndislik həmin kariyera yollarından biridir. Texnologiya sənayesində kişilərin hər də böyük üstlük təşkil etməsinə baxmayaraq, getdikcə daha çox xaricdə doğulmuş qadın uğur və sürətli irəliləyiş nümayiş etdirir. Çində dünyaya gəlmiş Ling Ling Shi texnologiya sahəsində təhsili ABŞ-da uğur qazanmaq üçün bilet kimi görürdü. Kompüter elmi əksəriyyətimiz üçün ABŞ-da yaşamaq icazəsi almağı daha asan edir. Amma açığı bu mənim əsas marağım deyil. Xaricdə dünyaya gəlmiş qadınları Amerikalı həmkarlarından fərqləndirən xüsusiyyətdən biri də ailə həyatıdır. Tələbkar iş qrafikinə baxmayaraq, onların evli və ya ana olma ehtimalları daha çoxdur. Düşünürəm ki, Çinlilər üçün ailə ən vacibdir. Nə qədər uğurlu olmağına baxmayaraq, yaxınların ailənin olmamasını qəbul edə bilmir. Mənim valideynlərim kimi. Deyəcəklər ki, nə olsun ki, vitse-prezidentsən, uşaqların ki, yoxdur. Hindistandan və Çindən olan qadınlardan müəyyən gözləntilər var. Onlardan gözlənilir ki, ilk ailə qursunlar, sonra da kariyeralarında irəliləsinlər. Bu cür vəzifələri yerinə yetirdikləri üçün onlar həqiqətən super qadınlardır. Lakin təzyiq göstərən valideynlərin müsbət tərəfi də var. Asiya ailəsi üçün məxsusi olan hal odur ki, sən uşaq dünyaya gətirəndə onlar sənin yanında olacaq. Yarım il, bir il sənə yardım göstərəcəklər. Bu cür dəstək əhəmiyyətli fərq edə bilər. Məhz bu cür dəstəyə görə həmin qadınlar Amerikalı həmkarlarından daha tez rəhbər vəzifələrinə qalxa bilirlər. Onların üzləri hərlik nəhəng biznes jurnallarının üz qabığında olmaya bilər. Amma bu qadınlar texnoloji innovasiya sayəsində istedadların yeni dalğasını təşkil edir. Bu həftə Silikon Vadisi proqramında sizə çatdıracaqlarımız bu qədər. Sağ olun, növbəti görüşlərə dək.